Salam, 여러분, xeyir olsun, əziz müştərilərimiz. Mən bu gün Xırdalan şəhərində belə bir 3 otaqlı həyət evi çəkib sizə təqdim edəcəm. Evimizin fasad görünüşüdür. Deməli, bax burada bura belə dəhş kimi yaradılıbdır. Burada mətbəx mebeli üçün yer ayrılıbdır. Bura həm koridordur, həm mətbəxdir. Baş tərəfdə sanitar qovuşuq yerləşir. Burada da otaxlara da giriş burdan. Bura ol evimizin mətbəx hissəsi, koridor. Hayat olubdu əvvəli üstünü bağlayıblar. Çotalıq olub, 3 otağa düzəldiblər. Burda yerləşirəm xaritar korxu var. Elədir. Balaca deyil. Normal ölçüsü var. Elə biz normal ölçüsü var. Bunlara indi keçirəm evin içində stansiya. Bu evimizin təhlizidir. Burada yerləşir. Evet. Otaqlarından biri yataq otağı kimi də istifadə eləmək olar, qonaq otağı kimi də istifadə eləmək olar. Burada yerləşir uşaq otağı. Pəncərələr qarşısında tam açıqlıqdır, heç bir mane yoxdur, işığı bilir. Burada da yerləşir yenə. Burandır. Qonaq otağı və ya yataq otağı kimi istifadə eləmək olar. Bu hər iki otağın pəncərəsi baxır evin arxasındakı yola. 42.000 manatla satışa çıxardım. Real alıcı qiymətdə endirim olacaq. Sənəd bələdiyyədir. Qazı, suyu, işığı daimidir. 65 kvadratmetrdən ibarət 3 otaqlı həyət evi. 42.000 manat. Bizə dəstək olmaq üçün kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bu gününüş bu qədər.